Bize hiç kim desteği ayırmırdı. Niye? Çünkü Qarabağ meselesinde davamlı şekilde Azerbaycan'ın milli maraqlarını, beynəlxalq hüquqa uygun olan maraqlarını müdafiə elədik və bu hükümetin maraqlarının üstə düşdü deyə Azerbaycan'dan aramsız şekilde beynəlxalq təşkilatlara məlumatlar getdi və onlar da bizi qəbul edilər ki, onlar hükümetin kanalıdırlar. Azerbaycan'da Kanal 13'ün gördüyü işlerin alternativi yoxdur. Bu sözleri Kanal 13'ün rəhbəri Anar Orucov söyləyib. Biz, Əziz Orucov başda olmaqla bir grup şəxs ingilis dilində bir resurs yaratmışıq. Kanal 13'ün Azərbaycanda yığdığı 1 milyon abunəçidən sonra ingilis dilinə çevirməsinin yeganə səbəbi bizə heç bir dəstəyin olmaması idi deyə o əlavə edib. Azərbaycanda Kanal 13'ün gördüyü işlerin alternativi yoxdur. Biz öz gücümüzə bir grup şəxs, Əziz bəy başda olmaqla, Ruslan bəy siz, mən, digər dostlarımız, biz bir resurs yaratmışıq ingilis dilində. Bu resursa dəstək olsalar, 3 ildən, 5 ildən sonra əminliklə deyirəm sizi. Çünki mən bu sahədə bir təcrübə, yetərincə təcrübəsi olan bir şəxsəm. Və pul hardan qazandığımı sizə deyəcəm. Heç şey sir deyil bu. Qoyun izləməyə davam eləsinlər bizi. Çünki mən bir biznes insanına çevrildim bu keçən illər ərzində. Və niyəsini də yenə deyirəm, izah eləyəcəm. Kanal onun üçün 1 milyon abunədən sonra Azərbaycanda yığdığı 1 milyon abunədən sonra bunu ingilis dilində davam elətdirməsinin tək bir səbəb bilirsiniz nə idi? Bizə heç bir donor dəstək olmadı. Və biz pul qazana bilmirdik. Kanalı saxlamaq üçün çox ağır durumlardaydıq. Bizə heç kim dəstək ayırmırdı. Niyə? Çünki Qarabağ məsələsində davamlı şəkildə Azərbaycanın milli maraqlarını, beynəlxalq hüquqa uygun olan maraqlarını müdafiə elədik və bu hükümetin maraqlarının üstə düşdü deyə Azərbaycandan aramsız şəkildə beynəlxalq təşkilatlara məlumatlar getdi və onlar da bizi qəbul elədilər ki, onlar hükümetin kanalıdırlar. Hətta siz açığını deyim ki, mənim özümdən soruşurdular ki, deyirlər, deyirlər siz TQB-nin kanalısınız, yəni Dövlət Təhlükəsizlik Xidmət Məsələsi. Daxili İşlər Nazirinin adı çəkilibdi, yəni hətta şəxslərin adı çəkilibdi, mənə deyirlər sizi. Yox, biri mənə deyir ki, eşitmişəm deyir, sizi filankəs maliyyələşdirir. Mənə deyirdim ki, mən eşitməmişəm. Yəni, bu da yeni xəbərdir. Yenə deyim, bir məntiq var ortada. Ortadakı məntiq budur ki, biz ən böyük kanalımızı ingilis dilinə çevirməyə məcbur olduq. Və nə yaxşı da çevirdik. Çünki həm Azərbaycan həqiqətlərini özümüz deyib, özümüz eşitmədik. Dünyaya çatdırdıq. Keçən il Xocalı ilə bağlı verdiyimiz sujet və yaydığımız məlumatın mən bilə 80 mindən çox izləməsi var idi. Və bir şey də deyim sizə. Ermənilərin davamlı məlumatlarından sonra Kanal 13-də milyondan çox izlənən və ermənilərə, Ermən-Azərbaycan müharibəsinə aid olan videoların bir çoxu YouTube-un icma qaydaları pozduğunu əsas gətirərək Kanal 13-də bloklanıbdılar. Mən indi fikirləşirəm ki, biz üç tərəfli baskı altındayıq. Birincisi erməni tərəfinin, çünki biz alternativ xəbəri çatdırırıq. Və sizə bir şey də deyim ki, Əziz Orucovun həbsi ilə bağlı məlumatların altında çoxlu ermənilər gelib yazırdı ki, bu baş verəcəkdir bir gün, çünki siz haqsız məlumat yayırdınız. İkinci, beynəlxalq ictimaiyyətin bizə heç bir inamı qalmamışdı. Bizə deyirdilər ki, hökumətin kanalsız, müharibənin təbliğatını aparırsınız, dəstəyini aparırsınız. Və üçüncü, indi göründüyü kimi Azərbaycan hakimiyyətinin və yaxud da ki, hakimiyyətin bir hissəsinə təmsil edilən məmurların dəhşətli baskısı altındayır. Hətta o səviyyədə baskısı altındayır ki, anamın 320 manat pensiya kartı blok olunubdur.